Bakıdakı özel bağçalardan birində Kids Studio'da uşaqlara qarşı kobud rəftarın video görüntülərinin yayılması, zorakılığın tətbiqi cəmiyyətdə böyük rezonans doğurdu. Məsələyə millət vəkillərinin münasibətini öyrəndik. Yasamal rayon ərazisində yerləşən bağçada tərbiyəçi tərəfindən indi görüntülərdə belədir, uşaqlara qarşı şiddətlilik nümayiş etdirilir. Və özə maraqlıdır ki, bu bir hadisə deyil, bir dəfə baş verən hadisə deyil. Video görüntülərdəki rəqəmlərdən məlum olur ki, bu may ayının 21-i, 23-ü, iyun ayının 5-i, 6-ı, 7-ci tarixlərə təsadüf edir. Yəni 5 günün videosudur. Və bu onu göstərir ki, artıq yəni bu bağçada nizam intizam qaydasında deyil, tərbiyəçilərin psixoloji durumu bəlkə də qaydasında deyil. Ona görə mən belə hesab edirəm ki, dərhal orada yoxlama başlamalıdır və müvafiq qurumlar tərəfindən bu müəllimələrin işə götürülməsi, tərbiyəçilərin, onlar ümumiyyətlə buna hüququ varmı, onlar tərbiyəçi işləyə bilərmi, onların psixoloji durumu yoxlanılıbmı, bu bir məsələ və belə hesab edirəm ki, bu cür tərbiyəçilər həmin yerdə qalıb işləyə bilməzlər. Amma digər tərəfdən, uşaqlara qarşı şiddətin nümayiş etdirilməsi artıq bu həm də cinayət məsuliyyəti yaradan hallardır və belə hesab edirəm ki, burada həm prokurorluq və polis orqanları öz təşəbbüsü ilə bu məsələyə münasibət bildirə bilərlər, araşdırmaya başlaya bilərlər və yaxud da ki, valideynlərin şikayəti və ərcəsi əsasında hüquq mühafizə orqanları bu məsələyə öz münasibətini bildirə bilərlər. Bütün hallarda mən qeyd etmişəm ki, əgər bu məsələyə dövlət qurumları ciddi reaksiya verməsələr, ola bilər ki, bu bağça kimlərinsə bağçasıdır, bunu örtbasır etməyə cəhd edən insanlar olsun. Çünki bugün də elə internet resurslarında həmən tərbiyəçinin belə deyək, müsbət bir video roliki yayılıb, o hansısa bir tədbirin keçilməsi ilə bağlı müsahibə verir. Amma bu demək deyil ki, o yaxşı işlərlə bərabər eyni zamanda pis işlər də görməz. Ona görə mən belə hesab edirəm ki, burada müdafiə xarakterli adımlar da atılacaq, mətbuatla işləməyə cəhd edəcək. Amma bütün hallarda qeyd edirəm ki, bu cür insanlar yəni bu tərbiyəçi işləyə bilməzlər və biz uşaqlarımızı belə insanlara etibar eləyə bilmərik. Deməli, mən dünən o kadrlara baxdım. Əlbəttə ki, məni bir ana kimi, bir vətəndaş kimi, bir qadın kimi narahat etdi gördüyüm kadrlar. Çox narahat oldum. Mən hesab eləyirəm ki, ümumiyyətlə o məktəbə qədər təhsil müəssisələrinə mütləq hansısa təhsil görmüş insanlar, qoy olsun peşə təhsili, qoy olsun ibtidai məktəb müəllimləri, yəni ki, uşaqlarla rəftar eləməyi bacaran insanlar cəlb olunmalıdır. Və o insanların psixi durumu mütləq yoxlanılmalıdır ora işə götürüləndə. Bu uşaqlarla, heç kimlə yol verilməzdir bu cür rəftar, xüsusilə də balaca uşaqlarla. Bu kimi rəftar, mən hesab eləyirəm ki, tamamilə yol verilməzdir və belə müəllimlər, belə tərbiyəçilər mütləq cəzalandırılmalıdır. Bizim mentalitetimizdə düzdür, var ki, məsələn, uşağı döymək olar, uşağı cəzalandırılmağın da növü var. Bu zorakılığa çevrilməməlidir. Cəza o meyyarda olmalıdır ki, uşağı tərbiyələndirmək ki, uşaq hansısa hərəkətdən çəkindirmək, amma uşağı döymək, uşağı ora-bura itələmək, uşaqla bu cür rəftar etmək tədə uşağın psixikasında körlüyür. İkinci də ona fiziki zərər gətirə bilər o uşağa. Yəni, mən çox narahat oldum, qətiyyən pisliyirəm. Bizim mentalitetdə var ki, məsələn, atalar sözü var ki, uşağın döyməyən dizin döyər. Mən də düşünürəm ki, bu hamısı köhnəliyin qalıqlarıdır. Biz bu cür mentalitetdən, bu cür atalar sözlərinə riayət etməkdən çoxdan imtina eləməliyik. Azərbaycan sivil dünyanın bir parçasıdır. Biz zorakılığa qarşı, ailə zorakılığına qarşı, uşaqlara zorakılığa qarşı, ümumiyyətlə insanlara zorakılığa qarşı konvensiyalara birləşmişik və biz tam riayət eləməliyik. Yəni, mədəni səviyyə qalxmalıdır, istər valideynlərdə, istər tərbiyəçilərdə. Həqiqətən narazı keçirdim. Bu qətiyyən yol verilməzdir. Mən bunu qətiyyətlə pisləyirəm. Və əlbəttə, mənim yaşı ilk növbədə xüsusi monitorinqlə keçirilməlidir müvafiq qurumlar. Bakı şəhərində və ya başqa yerlərdə qanunsuz fəaliyyət göstərən bağçaların fəaliyyəti dərhal dayandırılmalıdır və eyni zamanda dayandırmaqla kifayətlənməli deyil. Onlar həm də inzibati qaydada məsuliyyətə cəlb edilməlidirlər. Çünki söhbət
fidan bağlarımızın tərbiyəsindən gedir, onların formalaşmasından gedir. Əlbəttə burada peşəkarlıq ciddi rol oynayır və lisenziya alan, sertifikatı olan uşaq bağçaları, körpələr evi əlbəttə müəyyən süzgəcədən keçirlər, müəyyən mərhələrdən keçirlər və onların məsuliyyəti kifayət qədər ciddidir və həmin bağçalar da işə götürəndə heç şübhəsiz ki, müəyyən kriteriyaları əsas götürürlər. Söhbət təkcə onların deyək, peşə hazırlığından getmir. Eyni zamanda onların uşağa münasibəti, onların psixoloji vəziyyəti, onların evdə olan problemlərini bağçaya daşımamaq qabiliyyəti, uşağa böyük sevgi, bütün bunların əlbəttə hamısı nəzərə alınmaqla o bağçanın kollektivi formalaşmalıdır, komplektləşdirilməlidir. Bunun üçün bir daha təkid edirəm, müvafiq qurumlar monitorinqlə keçirilməlidir və həm də treninqlə keçirilməlidir, seminarlar keçirilməlidir. Nəzərə alsaq ki, bu yaxınlarda bizim təhsil haqqında qanunumuza əlavə dəyişiklər edildi və artıq indi 3 yaşından sonra idisa uşaq baxsa körpələr evi təhsil sisteminin də artıq 1 yaşından başladı. Deməli, buna dövlət ciddi əhəmiyyət verir, ciddi məna verir və əlbəttə bu qanun verici və diqqətin səviyyəsində də işlər qurulmalıdır. Ona görə də əlbəttə bu təkcə bağlanmaqla kifayətlənməli deyil. Mənə belə gəlir ki, o uşağın incidilməsinə görə də cinayət məsuliyyəti var, eyni zamanda inzibatı, xətalar məcəlləsi müvafiq müddaları var. Ona uyğun olaraq həm baxçanın rəhbərliyi, həm də əlbəttə ki, xüsusi olaraq körpələri incidənlər məsuliyyətə cəlb olunmalıdır. Bunun başqa variantı yoxdur.